Salam dostlar, bugün maraqlı bir çəkilişimiz olacaq. Bu çəkiliş nə haqdadır, mən sizə deyim. Bu çəkiliş Bakı şəhərində mövcud olan parkinglər haqqındadır. Bilirsiniz ki, Milli Məclis yeni bir qanun qəbul edib və həmin qanunda bir neçə məsələlər var ki, öz əksini tapıb. Bunlardan biri budur ki, əgər siz 4 saatdan artıq və ya 24 saat bir parkingdə avtomobilinizi saxlayarsınızsa, sizi 10 manat miqdarında cərimə gözləyir. Maraqlıdır, deyilmi? Üstəgəl, taksi sürücüləri, taksi nişanları olan, taksi nişanları olmayan yerlərdə müştəri gözləyərlərsə, onları da cərimə gözləyir. Üçüncü yenilik bundan ibarətdir ki, Bakı şəhərində əgər siz əlillərin tanınma nişanı ilə nişanlanmış parkinglərdə avtomobil saxlayırsınızsa, o zaman sizi yenə cərimə gözləyir. Belə baxanda çox gözəl təşəbbüsdür, belə baxanda çox maraqlı təşəbbüsdür, lakin əslində reallıq nədir? Və Bakı şəhərində ümumiyyətlə parkingin vəziyyəti nə yerdədir? Zaman-zaman efirdə danışmışam. İndi isə göstərmək istəyirik. Bakı şəhərində bizim bugün Bakı şəhərinin mərkəzini gəzməkdə əsas məqsədimiz nə olacaq? Bakı şəhərində pulsuz parking varmı? Və biz maşımızı harada saxlaya bilərik? Şəhərin mərkəzində yeraltı parkingə düşməmək məqsədi ilə. 2. Bakı şəhərində parkinglərdə maşınları necə saxlayırlar? 3. Bakı şəhərində yol kənarlarında əlillərin avtomobili saxlamaq üçün yerləri varmı? Bütün bunları siz yaxın dəqiqələrdə görəcəksiniz. Ağşəhər bulvarını keçirik və da-da-da-dam, parking. Bəli, bax burada parking var və parkov çıxışını görürsünüz. İki zolaqda saxlayıblar. Çıxmaq istəyir buradan kimsə. Ona işarə elədim, gördüm, çıxmaq istəmir. Və biz nə görürük? Bu maşınlar parkomatda saxlayıblar avtomobillərini. Hamısı, hamısı. Çöndərim kameranı görün. Bunların hamısı parkomatda saxlayıb. Hamısı parkomatda maşın saxlayıb. Burada da parkomatı da görürük. Və bizim gördüyümüz nədir? Bak, görürsünüz, mənə işarə edir ki, o çıxacaq oradan. İki dənə daha, yox, mən düz gedirəm, başqa yerdən saxlayıb, yəni sənə çəkəcəm deyən, tələsmə. Maşın içində bu iki dayıda niyə papağıda oturublar, mən bilmirəm. Baxın, bu hamısı parkomatda saxlanılan avtomobillərdir. Bakı şəhər icra hakimiyyətinin sənət əsəridir. Fikir verirsiniz, ikinci zolaqda maşın saxlayanlar. Bax. Amma burada saxlayıb, əlillər üçün yer gördük mü? Əlillər üçün yer görmədik. Biz sağa dönəcəyik və sağda maşın saxlayacaq. Fikir verirsiniz, burada parkomat işarəsi var və biz gəlirik burada maşın saxlamağa. Okey, bir dənə arxaya verək, pləkən qabağını kəsməyək. Parking nişanından sonra maşın saxlaya bilərik biz və saxlayırıq. İndi isə maşından düşürük və ərazini çəkirik. Bu bizim çəkdiyimiz ilk parking ərazisidir Bakı şəhərinin girəcəyində. Görürsünüz parking nişanı 10, 15, 20, bu o deməkdir ki, siz burada ödənişli parkingə daxil olmuşsunuz. Və avtomobillərin saxlamasına fikir verin ki, avtomobillər necə saxlayıblar. Bir dənə düz saxlayan mənə. Digərləri hamısı preventiklər saxlayıblar. Fikir verirsinizsə, yolun o biri tərəfində də parking nişanı var və yola preventiklər saxlamaqla bağlı işarə var. Bax. Ki yola preventiklər saxlaya bilərsiniz və ora bir dənə parkomat qoyublar. Katolik kilisəsinin yaxınlığındadır. Bir şey də xatırladım ki, Amay Ticarət Mərkəzinin düz altında parking fəaliyyət göstərir. Biz isə yol alırıq digər avtomobillərin necə saxlayıblar parkingdə, ona baxmağa. Hələ ki, bizim qarşımıza əlillərin avtomobili saxlaması ilə bağlı hər hansı bir işarəyə rast gəlmədik. Yəni, Amay Ticarət Mərkəzinə gələn əlil avtomobilini saxlaya bilməyəcək. Bu isə avtomobillərin saxlama üsullarıdır. Baxın. Güya yol polisi bunu görmür, görür. Lakin burada mən sizə bir şey göstərmək istəyirəm. Fikir verirsiniz bu xətti, bu silinmiş göy xətti. Silinmiş göy xət nəyi bildirir? Silinmiş göy xət onu bildirir ki, bu avtomobillər burada paralel dayanmalıdır. Preventiklər deyil.
Ama biz burada paralel saxlayan heç kimi görmürük. Geçirik belə. Ama perpendikulyar saxlayıb. Qanuna tüpürmək istəyən belə yoxdur. Gəlir parkomatın yanına. Baxın. Bu göy xətt maşını paralel saxlamaq üçündür. Bax buradan bu göy xəttə qədər maşın paralel saxlanmalıdır. Necə saxlayıblar? Perpendikulyar. Kimisə nəzarət eləyir? Yox, heç kim nəzarət eləmir. Gəlir parkomata. Bakı şəhər icra hakimiyyəti. Sənə təsərrümlə tanış ol. Bax. Fikir verirsiniz burada ki, mən əlilən işarəsi var. Yəni əlil avtomobilini saxladığı zaman onu basır və əlil olduğunu göstərir ki, mən əlilən. Burada qəpiydir, burada kartdır, burada plastik kartdır. Bu ikisi işləmir. Yəni bu da işləmir, bu da işləmir, ancaq qəpiyi götürürlər. Və axıra qədər gəlirik. Bütün maşınlar hamısı perpendikulyar saxlayır. Hamı. Əlil tanınma nişanı gördünüzmü? Görmədiniz. Asan xidmətə, beynəlxalq banka gələn adamlar, əgər o əlildirsə, avtomobilini saxlaya biləcəkmi? Məsələ ondan ibarətdir. Əlillər avtomobili saxlayanda onlara geniş yer lazımdır. Burada sağlam insanlar güclə maşını saxlayır. Fikir verin, necə hərəkəti iflic eləyiblər. Və əsas məsələlərdən biri piyada keçinin yaxınlığında avtomobil saxlamaq, yolu kəsmək, perpendikulyar eləmək. Əlbəttə ikinci sırada maşın saxlamalıdır, əlbəttə mütləq. İkinci sırada maşın mütləq saxlamaq lazımdır. Niyə? Baxın, o belə. Hamımız yol kəsirik, sonra kimdənsə şikayət edirik. Fikir verin. Deməli, Milli Məclis qərar qəbul edir ki, parkinqdə pul ödəmədən getsəniz sizi cərimələyirik. Amma pullu parkinqlər Azərbaycanda, yəni yol kənarında pullu parkinqlər söhbət gedir. 2-3 ildir ki, 2 ildir ki tətbiq olunur və bu 2 il ərzində qanunda pullu parkinqlərlə bağlı heç bir cümlə belə yoxdur. Pullu parkinqlərlə cümlə olmayan yerdə İndi məsələn tutaq ki, mən hələ qanun qüvvəyə minməyib, bu parkinqdə pul ödəmirəmsə, mən qanunu pozmuram. Çünki qanunda belə bir şey yoxdur. Yəni Milli Məclis 2 il gecikib pullu olan yerdə pul ödəmədin getdiyinə görə cərimə yazmağa görə. Yəni bizim qanunvericimizdə pullu parkinq söhbəti yoxdur. Davam edirik. Gedirik Afiyyətdin Cəllov küçəsinə və biz pulsuz parkinq axtarırıq. Tutaq ki, biz Amaya gəlmişik. Pulsuz parkinq tapa bildikmi? Xeyir tapa bilmədik. Əlillər üçün yer tapa bildikmi? Xeyir tapa bilmədik. Deməli gəlirik parkazonun yanına. Burada yeri gəlmişkən bir çox sürücülər özləri basıb keçirlər, sağı buraxmırlar. Burada yol sağındır. Çünki onlar sağ tərəfdən gələn nəqliyyat vasitələridir. Burada da yeraltı parkinq var düz Megafonun yanında. Və biz, bu qardaş mənə niyə gözlədi, mən bilmirəm. Orada heç bir işarə yoxdur. Nəysə, özü bilir. Burada hər iki tərəfdə dayanacaq var. Həm solda, həm sağda yer altı. Amma burada sol tərəfdə parkinq var. Ödənişli parkinq haqqında işarə var. Məsələn, mahiyyəti nədən ibarətdir? Öz hamısı perpendikulyar saxlayıb və əlillər tanıma nişanı yoxdur. Və biz sürprizlə qarşılaşırıq dostlar. Və baxın, ikinci sırada saxlayıblar. Nə mala sement daşıyırlar, gips daşıyırlar, nə inirlər? Yo, nə danışırsan? Mənim yolumu kəsərək daşımalıdır bu gipsi. Nə danışırsan? Yox. Mütləq biz yol kəsməliyik. Nə bilim, çörək gətiririk, pesok gətiririk, nə bilim, ana nə canımıza azar gətiririk, yolu kəsərək gətirməliyik bu azarı. Fikir verin. Hələ əlillər üçün biz parkinq görmürük. Sol tərəfdə də parkinq var, sol tərəfdə. Orada da heç bir əlil tanınma nişanı yoxdur. Gəlirik. Hələ ki, biz pulsuz parkinqə rast gəlməmişik əl içərisində. İkinci sırada dayanan yol polisi. Dayanma durma qadağandır nişanı. Fikir verirsiniz, amı diyanıb. Getdi. Hər iki tərəfdə dayanma durma qadağandır nişanı. Bəs harada saxlayım? Yenə dayanma durma qadağandır nişanı. Qardaş, bu dayanma durma qadağandır. 90 mılı 104. Dönmə işığını yandırmadı, bu qardaşın yolunu kəsdi.
90 mıllı 104. Bığlı saqqallı daydaydı. Bax belə. 10 HM 200 Lexus. Maşınlı. Sol tərəfdə yol polisi var ha. Düz piyada keçidində saxlayır. 10 HM 200 özü park edib gedib ha. Güzgüləri qatlayıb. Bax, deməli biz ödənişli dayanacağa daxil olduğumuzu göstərir. Xəqani küçəsi. Sağ tərəfdə nəqliyyat vasitələri paralel saxlayıblar, amma ikinci sırada saxlananlara rast gələrik. Sol tərəfdə bura haradır? Hesablama palatası. Sözün açıq onların nə hesabladığını bilmirəm, amma onlar da qanunu pozublar perpendikulyar saxlamaqla. Fikir verin, artıq bundan sonra ikinci sırada nəqliyyat vasitəsinin saxlanması baş tutdu. Burada ödənişli parkinq yazısı var. Əlil nişanı varmı? Xeyr, əlil nişanı yoxdur. Və çox maraqlıdır ki, qardaş, salam əleyküm. Əlil tanınma nişanlı avtomobil burada necə saxlasın? Tutaq ki, əlildir maşınla gəlib. Burada nişan yoxdur ki, əlillər saxlaya bilərlər. O necə saxlasın? Doğrudan da əlildirsə, mən orada pul aldım. Yox, siz, o, sizin pul almağınıza söhbət getmir. O maşını necə saxlasın? Əlilin maşını necə saxlasın? Məsələ ondan ibarət ki, cəmaat necə saxlayır, onlar elə saxlamalı deyillər. Yəni, nətər? O fiziki məhdudiyyətli şəxsdir, düzdür mü? Onun maşını saxlayanda, saxlamadan buradan gücünə çıxır. O... Yox, hə, bunu, onun belə yox, bu istiqamətdə yoxdur. Bir, belə saxlayanlar var. Mən əgər bilirsən ki, o elədiyim, mən onu belə saxlayaram, çıxanı da. Allah canınızı sağ eləsin, minnətdarım, sağ ol. Əlillərin maşını saxlaması üçün yeri yoxdur, biyavırçılıq. İkinci sırada saxlayırlar. Məktəbdən uşaq götürənlərdir. Hə, əlbəttə. Baxın, ikinci sırada saxlayıblar. Bana bak. Fikir verin. Buna bak. Sen buna bak. GN, 90 GN 171'e bak. Sen Allah buna bak. Abi siz necə... Sen 5 protiv gelersin. Kardeş... Svetofor de. Demeli... Demeli bu taksi nişanında neçə maşın yerləşə bilər? Taksi nişanından sonra saxlamalıdır. 1, 2, 3, 4, 5, 6, 7, 8 avtomobil 5 metrdən yaxın məsafədə saxlamaq olmaz. Dönəcəyik sağ tərəfə. Sağa dönürək. Keç də. Dəq, bura köşkdür. Burada Hövsan avtomobilləridir. Bakı Nəqliyyat Nəqliyyat Agentliyinin avtomobili. Elə saxlayıb ki, avtobus girə bilməyib bura. Həh. Özün öz avtobusa narahatlıq yaratmışsan. Və yenə də perpendikulyar parkinqlər. Düz Bakı Nəqliyyat Agentliyinin əməkdaşının gözün qabağında düz dayanacağa qədər mən sağa dönməliyəm. Buradan mənə sola dönmə işarəsində saxlamaq məcburiyyətində qalırım. Qanunu mən pozmaq məcburiyyətində qalansa, sizə mənə başlayın, axmaq yolun ortasında maşın saxlayıb çıxıb gedin. Ağsaqqal, təsəvvür elə ki, yolun ortasında saxlamısan. Problemi ilə gəlmişik. Başa düşdüm, nə görmüş, bir, elə bir yerdə saxlayın ki, rahat olsun da. Valla yer yoxdur, özün bax. Problemi yalnız. Ya, neymə lazımdır, bir şeyin yanında saxlatdırırsan məni. Döngən düz yanında məni saxlatdırır, fikir verdiniz. Abi, nə... Ədə, siz nə tər adamlarsınız, hə? Qarşımda sol tərəfdə 50 tanınma nişanlı avtomobili var və mən istəyirəm ondan bir dənə söz soruşum, aqsaqqal kişidir. Bircə dəqiqə. Salam eləyəkim, sizdə 50 tanınma nişanı var maşında. Siz maşını parkingdə necə saxlayırsınız? Yer var sizin üçün saxlamağa? Yox, yox, əlil tanınma nişanlı yer varmı? Ki, bəs o, yolun qırağında. Var. Al. Aqsaqqal duru-duru mənə yalandı deyir, deyir yer var. Harada var, hə? Yox, mənə başa düşmədi. İkinci sırada saxlayırlar, yeri gəlmişkən. Öz uşaqlarını məktəbdən götürmək istəyənlər. Onların uşağı vacibdir, bizim uşağımız vacibdir bu arada. Ya da onların uşağı var, biz
Qısırıq. Bizim uşağımız yox da. Fikir verin. İki sıra. Və bu şəhərin göbəyində hamı iki sıra saxlayır. 1, 2, 3, 4 zolaqlı yolda iki sıra. İnanılmaz dərəcədə mədəniyyətsizsiz ha. Yanıblar, uşaqlarını gözləyir. Allah uşaqlarınıza dəyməsin. Amma sizin verdiyiniz tərbiyədən o uşaqlar nə alacaqlar? Bir dənə qardaşdan soruşun. Salam eləkim qardaş. Əlil tanınma nişanlı maşını necə saxlayacaq burada? Maşını, əlilin maşını, üstündə əlil nişanı var. Yox, aparmaqdan söhbət getmir ki, bu əlil maşınıdır. Bu, bura belə saxlaya bilməz. Onun üçün yekə yer lazımdır. O necə saxlayacaq? Belə yer təyin olunmuyor. Təyin olunmuyor. Çox sağ ol. Fikir ver, hamısı perpendikulyar saxlayır. Yeraltı parking var, 118 dənə boş yer. Qardaş, bu yeraltı parkingi nəyə elə bilər ki? Bunlar yolun qırağında maşını saxlasınlar. Dönürük sola, o tərəfə də gedəcək. Orada da parking. Burada parking nişanı var, necə saxlamaq lazım olduğu göstərilməyib. Dayanma durma qadağandır, əlil arabaların üzərinə xətt. Dayanma durma qadağandır, əlil maşınlar, əlil arabasında olanlar üzərindən xətt. İzah edeyim. Deməli, bu nişan nə deməkdir? Əlillərdən başqa məlumat verici löfəcidir, yəni əlavə məlumat verici löfəcidir. Dayanma durma qadağandır əlillərdən başqa. Yəni əlillərdən başqa adamlara dayanma durma qadağandır nişanıdır. Yalnız əlillər orada dayanıb maşınlarını durdura bilərlər. 3 nəfərlik maşında hamısı, əgər fikir verdinizsə, bütün nəqliyyat vasitələri dayanmışdılar. Mən həmin yerə bir də baş çəkmək istəyirəm. Etdik. Burada parking var ha, yeri gəlmişkən. Burada parking var. Yer üstü, yer altı, nə boyda parking var. Nə danışırsan, biz parkingin bazarını öldürməliyik, keçə bilərsiniz. Papaqlıqız. Getdik. Sağ tərəfdə idi. Əlillərin, əlillərdən başqa dayanma durma qadağandır. Düzdür mü? Görək orada saxlayan adamlar, avtomobillər, əlildilərmi? Məsələ odur. Baba, burada. Baba, burada. Tak. 10VK234. Əlil nişanı yoxdur. Parking nişanı var burada. Parking nişanının içərisində cip var. 3 dənə maşın saxlayıb burada. Düzdür mü? Əlil nişanı yoxdur ki. İndi nişan özündən sonraya aiddir də. Yəni orada əlil maşın saxlamalıdır. Niyə burada? Niyə məsələn amanın yanında yox? Özün sənədini düzəltmək üçün yox? Dax, burada cip yaradıblar ki, maşınlar deməli cipdir də burada. Hə, cipdir, cip. Əməli başlı cip. Deməli, burada cip yaradıblar ki, cəmaat maşınını rahat saxlasın. Sonra isə dayanma durma qadağandır nişanın altında deyiblər ki, əlillər saxlaya bilərlər, amma cip yoxdur burada. Yəni, sizin məntiqiniz nəyə deyir? Mən başa düşə bilmirəm. Əlil olmayana cip yaradırıq, maşını qəşək girsin ora. Əlillə isə deyirik ki, qarış maşını saxla. No? Rahat saxlamayacaqsan. Və 90YL600 əlil tanınma nişanı yoxdur. Yəni, o maşın burada saxlaya bilməz. Onu saxlayacaq. Amma sırf əlilin saxlamaq üçün parking yeri yoxdur ya. Burada sadəcə deyiblər ki, əlil burada saxlasa maşınını aparmayacaq. Bu nişanın mənası budur. Dayanma durma qadağandır. Əlillərdən başqa nişanın mənası budur ki, əlil saxlasa maşınını aparmayacaq. Başqası saxlasa maşınını aparacaq. Bəyəq yol polisi gördü, yərində planşet, ora-bura gedir. Gəl, bunların şəkini çəkmir, ha. Ancaq bu Zərfəliyevo prospektindəkilərin şəkini çək. Amma konkret ixtisaslaşmış parking, hansı ki əlillər üçün nəzərdə tutulub, altında əlil tanınma nişanı var, o yoxdur. 2 saat yarımdır, 3 saate yaxındır ki, şəhərdə fırlanaram. Taksi kimi fırlansaydım, valla bir 30-40 manat pul qazanmışdım. Deməli, Bakı şəhərində bəlkə mənim gözümdən qaçıbsa
siz mənim səhvimi düzəldə bilərsiniz. Hər yerə getmişəm. İndi mən gənclik tərəfindəyim. Heç bir yerdə əlillərin parking yeri ilə bağlı, yerüstü parkinglərdən söhbət gedir. Heç nəyə rast gəlməmişəm. Zatınıza lənət ayə. Ayə, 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 çoba. Və Bakı şəhərində əlillərin heç kim düşünmür. Məsələ ondan ibarət. Mənə qoyduqları parkamatda əlil nişanı var ki, yəni sən onu basanda ki, mən əliləm, tarif bilmirəm, necə hesablayır, ümumiyyətlə onu işləyirmi, deyəsən işləmir deyəcək. Yəni, əlillər üçün tarif nədir Bakı şəhərində? Birincisi, bunu heç kim açıqlamayır. İkincisi, əlillər üçün yer nəzərdə tutulur. Yerüstü parkinglərdə əlillər necə saxlayacaqlar? Kimdən soruşduqsa, onlar deyirlər ki, biz onlardan əlillisə pul almayacaq. Hamı deyəcək, onlar deyirlər, mən kömək eləyəcəm, saxlayacaq. Ümid edirəm ki, bu video artıq öz effektini verəcək və şəhərimizdə əlillərin də nəqliyyat vasitəsi saxlaması üçün yerlər müəyyənləşdiriləcək. Çünki bu yeri olmadan adama demək ki, sən əlin yerini sağlamışsan, cərimə yazıram. Bu qanun onda nə üçün verilib? Əgər biz əlillərə maşında rahat saxlamaq imkanı yaratmırıqsa, kimə cərimə yazacaq? Yəni, o yalnız kağız üzərində olacaq. Kağız üzərində qalan şeylər isə effektiv deyilsə, buna görə əziyyət çəkməyə, zəhmət çəkməyə heç bir mənası yoxdur. Növbəti videomuzda isə biz Bakı şəhərində əlillərin necə rahat hərəkət edə biləcəyi ilə bağlı hazırlayacağıq o videonu. Yəni, avtomobildən düşərlərsə və piyada hərəkət edərlərsə, həm əlil arabasında, həm uşaq arabasında olan bizim analarımız, bacılarımız var ki, öz uşaqlarını gəzdirməyə çıxırlar. Onlar uşaqlarını rahat gəzdirə biləcəklərmi? Bu barədə növbəti videomuz olacaq. Özünüzə yaxşı baxın, görüşərik, qismət olsun.